Rusiyanın Sankt-Peterburg şəhərində mənzil kommunal xidmətlərinin tarifləri iyulun 1-dən artacaq. Şəhərin kommunal xidmət göstərən müəssisələri artıq vətəndaşlara müvafiq xəbərdarlıq göndərməyə başlayıb. Qeyd olunur ki, Sankt-Peterburg sakinləri 2024-cü ilin iyul ayından soyuq suyun hər kubmetri üçün 39,7 rubl, kanalizasiya üçün isə eyni məbləğdə pul ödəməli olacaqlar. Bu qərar Sankt-Peterburg Tarif Komitəsinin tələbləri ilə əlaqədar qəbul edilib. O da bildirilir ki, mənzil kommunal xidmətlərinin tariflərinin maksimum bahalaşması 9,4% təşkil edəcək.